Aprelin 6-sı saat 18:30-dan 22:05-ədək Ermənistan silahlı qüvvlərinin bölmələri Çəmberəng, Basar keçər və Gorus rayonlarının Cil, Günəşli və Xoznavor yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən, ordumuzun Gədəbək, Kəlbəcər, Vəlaçan rayonlarının Əyrivənc, Cəmillə və Hacılar yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərinə ümumi olaraq 16 dəfə olmaqla müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş açıb Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunan bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.